Answered. Dostum. Salam değerli izleyicilerimiz. Verdiğimiz kimi yeniden sizinle canlı yayında görüşürük. Biz söz vermişik ki ayda iki defa canlı yayına bağlanacak ve sizin suallarınıza cevap vermeye çalışacak. İlk önce ben biraz təzə qayıtdığım Moskva səfəri barəsində sizə məlumat vermək istəyirəm. Deməli, fevral ayının 25-i, 26-sı və 27-si, həmçinin 28-ində Moskva şəhərində idik və burada keçirilən böyük bir kongres var idi. Bu, Moskva-Brest miting adlanırdı və bu Moskva-Brest mitingdə dünyanın aparıcı rekonstruktiv və onkoplastik cərrahları məhz süt vəzi sahəsində iştirak edirdilər. Burada müzakirə olunan əsas problemlər yenidən süt vəzisinin onkoloji xəstəlikləri zamanı olan, yəni lazım olan cərrahi əməliyyatlarından söhbət gedirdi və artıq bir daha, yəni orada da əmin olduq ki, dünyanın heç bir yəni aparıcı məşhur yəni ölkəsində süt vəzi xərçənginin müalicəsi süt vəzini tam götürməkdən qətiyyən ibarət deyil və burada müxtəlif cür onkoplastik və rekonstruktiv əməliyyatlar icra oluna bilər. Yəni əvvəllər yəni bütün dünyada yəni süt vəzi xərçəngi deyiləndə dərhal ya da mastektomiya düşürdüsə, son 20 ildə bu tendensiya tam olaraq öz yəni ciddiyyətini itirmişdir və son zamanlar aparılan, yəni son zaman dedikdə mən hər hansı 10-15 ildə aparılan tədqiqatlardan demək istəyirəm ki, müayinələr göstərir ki, tədqiqat işləri göstərir ki, süt vəzi xərçəngi zamanı süt vəzinin tam götürülməsi ilə onun yəni qorunması, orqan saxlayıcı əməliyyatların yəni aparılması xəstənin yaşama göstəricilərinə qəti surətdə təsir etmir və heç bir residivə və metastaza da aidiyyəti yoxdur. Təbii ki, burada aparılan söhbət doğru aparılan və doğru seçilən cərrahi taktiklərdən gedir. Yəni, əgər bu zaman bizim də bu barədə videomuz var idi, elə eyni Moskva-Brest mitingdə də eyni fikirlər vurulandı ki, süt vəzinin ölçüsü, süt vəzindəki olan törəmənin lokalizasiyası və s. burada çox önəmli əhəmiyyət kəsb edir. Və burada yəni bir daha yəni əsas tədində Amerikalı alimlərin yəni tədqiqatları göstərdi ki, aparılan yəni əməliyyatlar zamanı implantdan istifadə olunması heç bir halda süt vəzində onkoloji prosesi yaratmaz. Əksinə, əksər hallarda əgər cərrah süt vəzini tam götürmək məcburiyyətində qalırsa, o zaman ora yəni implantla rekonstruksiya aparmaq olar. İmplantların da bir qismi elə estetik əməliyyatlardakı kimi əzələnin altından, başqa bir qismi isə dərinin altından qoyulur və sonradan yəni bu implantın üzəri ya kənardan alınma materiallarını ya da toxumanın özü ilə bərpa olunaraq süt vəzi öz estetik quruluşuna qayıdır. Yəni artıq 2022-ci ilin tendensiyası belədir ki, onkoloji xəstəliyə tutulan qadın onkoloji xəstəliklərlə müalicə zamanı nəinki öz sağlamlığını geri qaytarmalıdır, həmçinin xəstəlikdən qabaqki dövrdə olan, yəni xarici görünüşünü olduğu kimi saxlamalıdır, hətta bəzən ondan daha gözəl olmalıdır. Yəni burada söhbət həm onkologiyadan, həm də estetikadan gedir. Təbii ki, estetik əməliyyatlarda dediyim kimi doğru aparılırsa. Həmçinin Moskva-Brest mitingdəki çıxışlarda biz süt vəzinin qeyri-onkoloji xəstəliklərinə toxunulduğunu gördük. Yəni estetikayla, yəni süt vəzinin kiçildilməsi və hətta ki implantla və başqa toxumalarla rekonstruksiyası və s. geniş əməliyyatlar barəsində, yəni video sujetlər gedirdi, cərrahi əməliyyatlar icra olunurdu. Ondan çox cərrahi əməliyyatını izlədik və yəni bu əməliyyatların da incə məqamlarını təbii ki öncədən də bilirdik, amma yəni indi son trendləri, belə deyək də, müasir trendləri, müasir yanaşmaları da görmüş olduq. Amma buna baxmayaraq bütün hallarda deməli alimlərin əksəriyyəti təbirlilikdən yana idilər. Yəni necə müəyyən bir qism
cərrahlar yəni bütün hallarda həm süd vəzini böyüdəndə, həm kiçildəndə implantdan istifadə eləməyin tərəfdarı idilərsa, amma əksər yəni xüsusən İspaniyalı, Meksikalı alimlər bunun tam əksini yəni iddia edirlər. Yəni əgər sağlam toxuma, süd vəzinin öz toxuması bəlli bir toxuma varsa, o zaman onun yəni estetik görünüşünü bərpa eləmək üçün implantdan istifadə etmək lazım deyil. Elə süd vəzinin öz toxumaları hesabına, yəni o qüsuru, belə deyək də, yəni estetik cəhətdən xoşa gəlməyən məqamları bərpa eləmək mümkün olur. Yəni, hörmətli izləyicilərimiz, sizin də əgər hər hansı bir onkoloji prosesiniz, probleminiz varsa və hətta ki, süd vəzinin estetikası ilə bağlı narahatçılığınız varsa, təbii ki, bunları həll etmək olar. Yəni, istər cərrahi əməliyyatıyla, daha doğrusu istər rekonstruktiv əməliyyatlarla, istər onkoplastik əməliyyatlarla və s. Yəni, bunlar heç problem deyil. Bu sizi heç qəti sürətdə qorxutmasın və həvəsdən salmasın, belə deyək, hər bir xəstəliyin, xüsusən də süd vəzi xərçənginin artıq tam olaraq müalicəsi var və bu müalicə sxeminə nəinki yəni can sağlığı daxildir, həm də estetik görünüş də yəni olduğu kimi qala və bayaq da qeyd edəm ki, hətta əvvəlkindən də yaxşı ola bilər. Bu qədər. İndi mən istəyirəm, əsas suallarımız gəlməmizdən qabaq bizə verilən əvvəlki suallara bir-bir cavab verək. Sonra isə digər suallara baxarıq. Deməli, suallardan biri budur ki, prolaktin çox olduğu zaman mastopatiya yaranırmı? Bəli, hörmətli izləyicimiz, prolaktin mamogen hormon adlanır, yəni mamogen hormondur və əgər prolaktinin səviyyəsi qanda yüksəkdirsə, o zaman süd vəzində bəlli bir problemlər yaranır. Bu problemlərə aiddir süd vəzinin, süd vəzindən ifrazatın gəlməyi, süd vəzinin şişməsi, ödəmli olması. Bundan başqa əl vuran zaman toxunduqda kəskin ağrılar və bu ağrıların qola kürək irradiyasiyası və s. Həmçinin baş ağrıları, qarında köp olması və s. Prolaktinin yüksək olması ilə əlaqəli olur. Ardınca daha bir sual. Pasientimizin biri deyir ki, məndə süd vəzi xərçənginin grade 2 diaqnozu qoyulub, sağalma şansı varmı? Təbii ki, xanım, mütləqdir ki, siz süd vəzi xərçənginin ikinci dərəcəsindən vaxtında və düzgün müalicə olsanız sağalacaqsınız. Daha bir sualım, salam həkim, mastopatiya üçün ərküdə bitki dərmanı məsləhət görürsünüzmü? Fikirləriniz mənim üçün önəmlidir. Təşəkkür edirəm fikrinizə görə. Bəli, mastopatiyanın müalicə sxemində, istifadə olunan dərmanların içərisində ərküdə dərmandan da istifadə oluna, ərküdə tərkibli dərmanlardan da istifadə oluna bilir. Daha bir sual. Salam doktor, mənim sol süd vəzimdə ifrazat var. Ustayım etdirdim, mastopatiya çıxdı, narahatam. Çox müalicə ilə neçə kursa qədər görəsən nə edim, geçsin o axıntı. Burada qorxulu bir şey yoxdur. Süd vəzindən ifrazatın gəlməsinin səbəbləri aydınlaşdırılan sonra doğru müalicə taktikası ilə gedə bilər, amma dünyada heç mastopatiyanın müalicəsində, hətta ifrazat belə gəldikdə heç bir müalicə sxemindən istifadə olunmur, sadəcə xanım nəzarətdə qalır. Deməli, daha bir sual. Salam həkim, mənim sualım var. Hamiləlikdən necə qorunmaq olar və ay başına neçə gün əvvəl və neçə gün sonra hamiləlikdən qoruyar? Hamiləlikdən qorunmaq üçün lazım olan video bizdə var. Siz o videonu izləməklə qorunma yollarını izləyə bilərsiniz. Sizin dediyiniz aybaşı məsələsi isə bu kalendar vasitəsilə hamiləlikdən qorunma yollarıdır. Yəni necə? Menstruasiyanın ilk 10 günü ərzində bir problem olmaz, amma təxminən belə deyək də 10-cu, 15-ci, 17-ci günlər arasında cinsi əlaqədə olsanız, orada hamilə qalmaq ehtimalınız daha yüksək olacaq. Belə. İndi burada baxaq suallara. Suallara harada baxaq? İndi verirəm. Yenə buna baxan söhbətə bir bağlanmır. Buradan baxaq. Deməli, süd vəzi xərçəngi zamanı aybaşı pozğunluğu olurmu? Sarı Günəş xanım yazır. Süd vəzi xərçəngi zamanı aybaşı pozğunluğu olmur xanım. Bunun ona aidiyyəti yoxdur.
Ola bilər ki, məsələn, süd vəzi xərçəngi zamanı əgər xəstəyə tamoksifen hormonu təyin olunubsa, bu zaman o xəstənin yəni aybaşısı süni sürətdə pozulur, yəni menopoza salınır. O zaman aybaşı pozğunluğu ola bilər, amma süd vəzi xərçəngi özü aybaşı pozğunluğunun səbəbi deyil. Salam doktor, sol süd vəzimdə mastopatiya fibroma var. Mamoloq baxışı mütləqdirmi? Bəli. Xanım, süd vəzində sol döşdə mastopatiya olar, amma fibroma olmaz, fibroadenoma olar. Fibroma süd vəzində olan törəmə deyil, bu daha çox uşaqlığın törəməsidir. Mamoloqun baxışı təbii ki, mütləqdir. Aha, salam gözəl həkim. Günlərə Haqverdiyeva xanım yazır. Salam Günlərə xanım, zəhmət olmasa mənimlə əlaqə saxlayın. Günlərə xanım, sualınızı bura yazın, mən sualınızı cavablandırım. Salam Günay xanım, sizi görməyə şadam. Sizi çox sevirəm, mən həkimə təşəkkür edirəm. Sənan İsmayıllı, salam gözəl insan, gözəl qadın. Sizi də heyranam, sizi çox bəyənirəm. Allah sizi qorusun. Mən sizin xəstənizəm, adım Yetərdir. Çox sağ olun Yetər xanım, ehtibarınıza görə təşəkkür edirəm. Ülvə Cəfərova, salam həkim. Mənim qızımın 20 yaşı var. Döşünün ucu qara qaysaq bağlayır. Ucudan təmiz çıxır, amma ucu çox quruyur. Ola bilər ki, xanım, bu sizin qızınızın süd vəzisinin giləsinin dərisində olan problemlə əlaqəli ola bilər və yaxud da ola bilər ki, süd vəzinin içindən azacıq da olsa maye gəlir və o maye süd vəzinin giləsində, yəni ucunda qalıb quruyur və o da sizə qaysaq təsiri bağışlayır. Yəni, əgər uzidən başqa maneələrdən keçib hər şey təmizdirsə, qaydasındadırsa, sadəcə, burada, yəni xüsusi kremlərdən, ya bepantendən, ya zeytun yağından və s. istifadə eləməklə süd vəzi giləsini quru saxlaya bilərsiniz. Yəni, ola bilər ki, dəridə quruluqla da əlaqəsi olsun. Ciddi bir şey olmadı deyə düşünürəm. Salam gözəl həkim, prolaktin nədən qalxır? Prolaktin qalxanda süd vəzlərində ağrı olurmu? Bəli, xanım, bu suala bayaq da cavab verdim. Prolaktin artanda süd vəzlərində ağrı olur. Prolaktin nədən qalxır? Ola bilər ki, hər hansı bir nevroloji dərmanı içəndə və yaxud da ki, aşırı təzyiq dərmanları içəndə, stresdən, gərginlikdən, menstruasiya ciklinin pozulmasından və s. Yəni, prolaktin qalxma səbəbləri çoxdur. Bu barədə bizim videomuzu izləyə bilərsiniz. Sahilə Qarayeva yazır. Salam, mən 3 uşaqdan sonra aybaşım kəsilməyə başladı. 21 yaşından beləyəm. Diaqnozum polikistozdur. Nə eləmək olar? Bəli, Sahilə xanım, polikistozu olan xanımlarda aybaşı problemləri çox olur. Bunun üçün siz nə eləməlisiniz? Mütləq polikistoz nədir? Elə bil ki, hər dəfə sizdə, hər qadında, menstruasiya olan hər qadında hər ay bir folikulyar, yəni folikul yetişir və sonra o folikul partlayandan sonra qadın menstruasiya olur. Amma sizdə bu folikulların sayı, yəni ki, yetişir, partlamır, ona görə polikistoz olur. Başa düşdünüz? Yəni, bunun üçün mütləq siz hormonal analiz verməlisiniz. Görün, hansı hormonun artıqlığından və yaxud da əksikliyinə yaranıb bu problem və bunu həll etməlisiniz. Bu məsələni belə saxlamayın. Səma Rızayeva yazır. Salam Günay xanım, necəsiz? Həkim, əgər döşdə olan düyün 14 mm-dən 17 mm olubsa 5 aya, bu o deməkdir ki, hər 6 aydan sonra böyüyər, böyüyə gedəcəkmi? Səma xanım, süd vəzlərindəki düyünlərin ölçüsü, yəni adətən yəni kəskin sürətdə böyüyürsə, yəni o zaman o düyünü orada saxlamağı tövsiyə etmirəm. Yaxşı olar ki, onun cərrahi yolundan çıxardasınız. Və amma hər alt böyüyə gedəcəkmi, onu da heç kəs deyə bilməz. Ola bilər ki, həyatın bəlli bir yerində, hər hansı bir menstrual cikl pozğunluğunda və yaxud da ki, abort eləmişsiniz, nəsə problem olub, o anda böyüyüb, sonra böyümə də bilər. Bu, yəni, mütləq deyil ki, o böyüyə getsin. Amma elə də patientlər var ki, o fibroadenoma, məsələn, bir il içində, belə bir biz ölçüdən istifadə edirik, bir il ərzində əgər fibroadenomanın ölçüsü 30%-dən çox böyüyürsə, onu saxlamayın. Gülşən xanım yazır. Salam həkim, məndə süd vəzində ağrı olur. 3 ay bundan öncə süd vəzi kanal genişlənməsindən müalicə almışdım. Müalicədən sonra ağrı keçdi. İndi təkrar ağrılar başlayıb. Nə edə bilərəm? Gülşən xanım, siz bu səbəbləri araşdırın. Bəlkə siz çox streslisiniz, bəlkə qalxan barı vəzinizdə problem var, bəlkə aybaşı problemi var. Ona görə müalicə aldığınız dövrdə bu məsələlər aradan qalxır, sonra yenidən qayıdır. Məsələni kökündən həll eləmək lazım. Yəni, problemi yaradan səbəblər aradan qalxmadığı müddətdə siz elə 3 aydan bir, 5 aydan bir müalicə almalı olacaqsınız.
Xalit Qasımov yazır. Salam həkim, yazan qadındır. Məndə sağ döşümdə bir nöqtədə ağrı olur, amma heç bir dəyişiklik bəlkə məndə isə başqa bir şey yoxdur. Ağrı nədən olar sizcə? Xalit, yəni bilirəm yazan qadındır və burada düşünürəm ki, sizdə heç bir ciddi şey yoxdur. Bu ola bilər sizə, yəni bu psixoloji səbəblər də ola bilər. Yəni bu sizdə beyninizdə bir aktiv ocaq kimi oturur. Sizə elə gəlir ki, orada ağrı var. Bəlkə də iç geyiminiz həmin yerdən sıxır, kəsir, yəni nəsə əzir, ona görə həmin yerdə ağrı var. Yəni bu ciddi bir xəstəlik əlaməti deyil deyə düşünürəm. Davam edirik. Salam həkim. Günlərə Haqverdiyeva sualını yazıb. Gözəl həkimimiz, sol döşümdə 2 il bundan əvvəl balaca vəzi var idi. 2 vaksin vurdurandan sonra döşüm büzüşdü, balacalaşdı, giləsi içəri girdi. Onkolojidə mamografiya uzi biopsiya olundu. Xərçəng çıxdım. Günlərə xanım, Allah köməyiniz olsun, Allah şəfanızı versin. Mən belə halların şun vaxtlar şahidi oluram və pasientlər də deyirlər ki, məndə əvvəl düyün var idi, biopsiyadan sonra düyünümün ölçüsü böyüdü və belə oldu. Mən düşünmürəm ki, o əvvəllərdə o xoş xəstəli olub COVID-dən sonra böyüsün. Sadəcə ola bilər ki, o bu təsadüfən bu vaxtdan üst-üstə düşsün və yaxud da ki, yəni onun artıq yəni hələ bu COVID-19 xəstəliyi təzədir deyənə dəqiq elmi araşdırmalar göstərmir ki, COVID-dən sonra süd vəzdəki kütlələr böyüyə bilərmi, bilməzmi? Yəni, hələ bir dəqiq elmi sübut yoxdur. Amma şahidəm ki, mən də şahidəm ki, COVID-dən sonra süd vəzdəki kütlələrin ölçüləri həqiqətən də böyüyübdür. Leyla Məmmədova yazır. Salam, mənim süd vəzində kistalarım var, qoltuq altında limfalar var. Mənə endokrinoloq B kompleksi yazıb, o məndə problem yaratmaz ki, çox sağ olun. Leyla Məmmədova xanım, maraqlı məsələyə toxunmuşsunuz. Ümumiyyətlə, həm onkoloji xəstələrimiz, həm qeyri-onkoloji xəstələrimizin belə bir yəni yanaşımı var. Məsələn, hər hətta bir 5 il bundan qabaq belə süd vəzidən yəni müalicə olunubsa, ömrü boyu vitamin içməyə qorxurlar. Hətta COVID dövründə minlərlə xəstə bizə yazırdı, gəlirdi, zəng elirdi ki, bəs mən vitamin D içə bilərəmmi, vitamin C içə bilərəmmi, bu mənim xərçəngimi artırmazmı? Belə bir şey yoxdur, xanım. Siz yəni sadəcə məsələn B12 vitamini bəlkə süd vəzi xərçəngində istifadə olunmaz. Qalan qrup vitaminlərdən istifadə edə bilərsiniz. Simbolu sizdə xərçəng yox o sadəcə kista var. Rahat istifadə edin, əgər həkiminiz məsləhət görürsə. Salam Günay xanım, süd vəzdə fibradonomada döş küləsi bata bilirmi? Ramilə xanım, adətən fibradonomanın əlamətlərindən biri kimi süd vəzinin giləsinin içəri dartılması belə bir şey yoxdur. Bu adət çox zaman süd vəzi xərçənginin əlaməti ola bilər. Amma ola da bilər ki, süd vəzi fibradonoması süd vəzi giləsinin arxasında yerləşsin və gilənin arxasındakı bağlara nüfuz elədiyi üçün, onları dartdığı üçün süd vəzi giləsi içəri batsın. Əgər, yenə də deyirəm, fibradonoma gilənin arxasında yerləşibsə belə bir şey ola bilər. Yenə də bu məsələnin üstünə gedin. Aygün Mustafayeva xanım yazır, yaş 40, 2 aydır gecikmələrim olur, nə ilə əlaqəlidir? Ümumiyyətlə, 40 yaşdan sonra yavaş-yavaş menstruasiyalarda azalma, gecikmə ola bilər. Cəmsi bir dəfə bu hal olubsa, bu normal bir şeydir. Amma artıq bu artıbsa, bu məsələ deməli hormonlarda artıq zəifləmə, yavaşıma gedir. Siz bunu mütləq ginekoloqunuza məsləhətləşin, amma heç bir halda lazımsız yerə və üstəlik də ki, özünüz öz başınıza hormonal dərmanlar qəbul etməyin. İlham Heybətov, salam mənim gözəl həkimim. Mən bir aydan çoxdur ki, tamoksifen dərmanı tapa bilmirəm. Bu dərmanı içirəm, fariston dərmanını içir. İkinci ayda bu dərmanı içim. Siz dediniz ki, bir ay için. Baxın, xanım, tamoksifen dərmanı süd vəzi xərçəngi olan, onkoloji xəstəliyi olan xəstələrin hamısı içməlidir. Ən azı 5 il, hətta son müayinələrə əsasən 7 il. Təbii ki, kimə təyin olunubsa, o dərman tapılmırsa, onun yerinə fariston da içə bilərsiniz və tamoksifen qədər də içə bilərsiniz. Yəni, bu fərqi yoxdur. Ya tamoksifen üçün, ya fariston üçün, axır ki, dərmanınızı için saxlamayın. Süsən Manafova xanım yazır. Salam, doktor, mənim sol döşümün giləsi içəridədir, uşaqlıqdan belədir. Bunun bir təhlükəsi varmı? Süsən xanım, əgər uşaqlıqdan bu belədirsə, bu sizin döşünüzün quruluşu belədir deməli. Süd vəzidən giləsi sadəcə quruluş olaraq belədir. Arxası zəifdir, yəni daha yumşaqdır, belə deyək. Burada qorxulu heç nə yoxdur.
Salam doktor, hoş gördük sizi. Məndə hər iki süd vəzidə, hər iki fibroadenomalar var. UZİ-də 10 dənə göstərir, ancaq böyük deyil, normadadır. Qorxulu bir şey var mı? Xeyr, 10 dənə də olsa, norması kiçikdirsə problem olmaz. Amma süd vəzidə normadan çox, hətta siz dediniz ki, 10 dənə düyün varsa, siz də yenə də mütləq endokrinoloji hormonlarınızı, xüsusən estrogenlərinizi yoxlatdırın. Bugün qorxulu olmaz, amma sabah qorxulu bir şey çıxar. Hətta onu deyim sizə ki, bu yaxınada mənə bir pasient müraciət eləmişdi. Deməli, təxminən 5-6 ay bundan qabaq süd vəzi ultrasəs müayinəsindən keçib, bilmirəm nə dərəcədə doğru olub. Sonra xəstə ardınca 3 ay dərman müalicəsi alıb, amma sonradan təkrar baxışda həmin o fibroadenomalardan biri xərçəng kimi qiymətləndirilib və hətta bu, yəni xəstə mənə müraciət edən zaman mən biopsi götürdüm və doğrudan da bu xərçəng çıxdı. Yəni təbii qorxutmaq üçün bunu demirəm, amma yoxladın, hormonlarınızı yoxlatdırın, estrogeni yoxlatdırın və nəzarətdə saxlayın. Sənan İsmayıllı, doktor bizdə bir sual var, məndə əlavə süd vəzisi var, əməliyyatlıqdır, əməliyyat ondanca yoxlanışa gəlim ya yox? Baxın, əgər sizdə əlavə süd vəzi artıq müayinə olunubsa və bu əməliyyatlıqdırsa, onda yoxlanışa gəlmək, yəni ancaq əməliyyata gələndə yoxlanında, əgər yoxsa onu əməliyyat elətdirmək fikriniz yoxdursa, o zaman 6 aydan bir sadəcə yoxladın, nəzarətdə saxlayın. Salam doktor, 9 yaşlı qız uşağının süd vəzisi böyüməyi normaldır mı? Aytən xanım, axır vaxtlar bəli, bu normal sayılır. Nəyə görə? Çünki indi əvvəlkinə baxanda uşaqlarda cinsi yetişkənlik yaşı bir qədər tezləşibdir. Artıq 9 yaşından bəzi uşaqlarda həm menstruasiya sikli olur, həm süd vəzinin ölçüsü böyüyür. Ümumiyyətlə, cinsi böyümənin birinci göstəricisi ilə süd vəzinin böyüməsidir. Sonradan artıq qız uşaqları menstruasiya olmağa başlayır. Burada qeyri-adi bir şey yoxdur. Siz uşağınızı dəqiqə başı həkimə aparmayın. Sadəcə, əgər bir problem yoxsa, sadəcə oturun, gözləyin. Əgər bu anormal, təbii ki, böyümə deyilsə. Amma mən bir məsələni də qeyd edirəm. Uşaqlar, qız uşaqları böyüyən zaman süd vəzilərində ilkin dövrlərdə bərkimələr müşahidə olunur və bu uşaqları mən nə görürəm? Bəzisi mamografiyaya göndərir, bəzisi deyir, bu düyünü çıxartmaq lazımdır. Burada düyün falan yoxdur, sadəcə süd vəzinin belə deyək də, loridir desək, mayasıdır da burada. Yəni, bunu nəyini çıxardırsınız ki? Hətta bir xəstə məndən inciyib getmişdi ki, həkim mənə dedi ki, get mamografiya elətdir, qızın da 13 yaşı var idi. Belə şeylər eləməyin, səbirli olun. Əgər çox narahatsızsa, bir mamologla konsultasiya edin və salam. Zaur Həmidli, salam həkim, Çinarədir. Sinəmdə sistlər izlənilir, mən nə etməliyim? Çinarə xanım, müayinə eləməlisiniz. Ultrasəs müayinəsi, yaşınız 35-dən yuxarısa mamografiya, əgər əllədirsə bu sistlər, böyükdürlərsə, onları aspirasiya etmək olar. Yox, balacaqlarsa müalicə alın və hətta ki, sadəcə nəzarətdə saxlayın. Ümumiyyətlə, belə bir şey də deyim, son zamanlar çox görürəm ki, 3 mm, 2 mm süd vəzində kistə var, bunu bir faciə halına gətirib, tonlarla dərman yazılır. Ehtiyac yoxdur, sadəcə nəzarətdə qalsa bəs edər. Salam Günay xanım, məndə sol süd vəzimdə 2-ci dərəcəli sis var, əməliyyat zamanı bütöv götürmüşəm, yaxşıdır mı? 2-ci dərəcəli şişi bütöv götürmüşsünüz Nailə xanım. Mən indi sizin süd vəzinizin ölçüsünü, həm quruluşunu, həm lokalizasiyasını, həm sizin şişinizin morfoloji və immunosita kimyəvi müayinəsinin cavabını bilmədiyimə görə, bu, sizin sualınıza dəqiq cavab verə bilmərəm, amma süd vəzinin onkoloji xəstəliklərinin cərrahi əməliyyatının bir növü də mastektomiya əməliyyatıdır. Yəni, eləmişsinizsə və bu sizin sağlamınıza qovuşdurursa, deməli, yaxşı eləmişsiniz. Amma çox xəstəmiz də olur ki, biz onlara da başa salırıq ki, gəlin süd vəzinizi götürməyək, gəlin orqan qoruyucu əməliyyat edək. Nəsə xəstələrin beyninə o qədər salırlar ki, yox, götür, nəyə lazım, götür bir dəfə nəticə canın qutarsın və s. Amma bir vaxtdan da sonra artıq o estetik qüsurdan əziyyət çəkilir. Ona görə lazımdırsa götürmək, mastektomiya təbii ki olunsun, lazım deyilsə alternativ cərrahiyyə metodlarından istifadə olunsun. Amma siz artıq götürmüşsünüzsə, Allah sizə də şəfa versin, inşallah hər şey yaxşı olar, düz eləmişsiniz, narahat olmayın.
Gül Qəhəsanova, salam Günə xanım, mənim 41 yaşım var. Hər zaman 10 gün aybaşım olur, az-az olur. Axır aylarda ancaq bir gün olur, gür olur. Qalan günlər az olur. Bu klimaks əlamətidirmi? Gül xanım, yavaş-yavaş menstruasiyalarda yəni dəyişkənlik ola bilər və bu dəyişkənlik çox zaman, bilməm sizdə elədimi, bəzən hər abortdan sonra görürsən ki, menstruasiyanın artıq yəni günü, sayı, arasındakı məsafələr və s. dəyişilir. Ola bilər, yəni çox şey ola bilər. Klimaks əlaməti biraz tezdir. Klimaks 41 yaşında bir qədər tezdir, amma ola bilərmi? Ola bilər, bəlkə sizdə genetik olaraq, məsələn, mamada da belədirmi, xalada da belədir. Ola bilər ki, olsun. Burada yəni, yenə də bir ginekoloqunuzla məsləhətləşsəz, pis olmazdı. Lalə Şirinova yazır, salam doktor. Kistə olanda qanaxma olur və kistə xərçəngə çevrilə bilərmi? Yəqin ki, kist, yenə də deyirəm, süt vəzidə kistə olanda qanaxma ola bilməz. Süt vəzi kistə xərçəngə keçə bilərmi, çevrilə bilər. Nadir hallarda da olsa, əgər siz yumurtalıqlarda kistə yazırsınızsa, o zaman qanaxma olmaq məsələlərini aydınlaşdırmaq lazımdır. Yumurtalıqların kistəsi xərçəngə keçə bilərmi, keçə bilər. Gülnarə Haqverdiyeva xanım təkrar sual deyilir. Gözəl həkimimiz mənə bədxəstəli xərçəng dedilər, ancaq metastaz verməyib, çox qorxuram əməliyyatdan və ximiyadan nə edim? Gülnarə xanım, heç nədən qorxmayın. Niyə qorxursunuz ki, bu bir yəni, xəstəlikdir, başınıza gəlib, amma sağalacaqsınız. Yəni, lap yaxşı, metastaz verməyibsə, lap yaxşı, amma əməliyyatdan da qorxuram, ximiyadan da qorxuram, hər şeydən qorxuram deyə-deyə. Yəni siz vaxtınızı itirməyin, qorxmayın və erkən müalicə olunun. Məsud Əliyev yazır, Günay xanım, fevralın 1-i aybaşı olmuşam, 5-i bitib, 15 əməliyyat etdiniz məni, fevralın 28-i yenidən aybaşı oldum. Əvvəl çox gecikirdi, 35 gün keçirdi təxminən. Yaxşıdır da, deməli, 5-i, 1-i olub, sonra 28-i olubsa, deməli, çıxıl yaxşılaşıb. Ola bilər ki, bizim əməliyyatdan sonra yazdığımız dərmanların təhsilindən olsun bu. Həsənli ailəsi yazıq ki, çox xahiş edirəm, sualına cavab verəsiniz. Mən Həsənli ailəsinin sualına cavab vermişəm artıq. Süsən Mənafıva, fibroz mastopatiya xərçəngə çevrilə bilərmi? Xeyr, çevrilə bilməz. Aynura Lələyeva, salam gözəl həkim, doğumdan sonra 2 ay başım olub, indi 3-cü ayda yenə başlayıb, amma süt verirəm, normaldır mı? Təbii ki, normaldır. Bəzən olur ki, bəzi xanımlar doğuşdan sonra təxminən bir neçə ay başı olmur, sonra yenidən bərpa olunur, sizdə dərhal başlayıb, bu da normaldır, burada qeyri-adi bir şey yoxdur. Elnarə Şamiyev yazır, salam doktor, mənim süt vəzində qaşınma olur, nədən ola bilər? Ola bilər ki, dəridə olan hər hansı bir prosesdən olsun, bir allergik məsələ olsun, ola bilər ki, süt vəzinin, yəni dishormonal vəziyyətinin əlamətlərindən biri ola bilsin, olsun. Əliyevə Sevinç, salam həkim, erkən menopozun müalicəsi varmı, yəni klimaksın? Sevinç xanım, bəli, erkən menopozun müalicəsi var. Bəzi hallarda burada 2-3 aylıq hormonal müalicəyə üstünlük verilir. Amma doğrudan da erkəndirsə, yəni süt vəzinizdə problem yoxdursa, müalicənizi almaq tövsiyə olunur ki, vaxtından qabaq menopoz xanımlara çox əziyyət verir sonradan. Rəsul Səfərov yazır, salam gözəl həkim, məndə süt vəzimdə şişmələr olub və süt gəlmişdi, o nə ilə əlaqəldir və yenidən təkrarlana bilərmi? Ola bilər ki, süt vəzə şişkinlənən səbəbi və süt gəlməsinin səbəbi prolaktinin artmasından əlaqəli olsun, yenidən təkrarlana bilər, təbii ki, bilər. Sahibə Şevliyeva xanım yazır, salam, can salam, dəyərli günay doktorumuz, Allah təala sizi qorusun, ürəyinizə sağlıq, gözəllik, nur versin, Rəbbimiz sizi çox sevirəm. Rəbbimiz bütün xəstələrə şəfa versin, inşallah. Çox sağ olun, sahibə xanım, Allah sizdə qorusun və Allah sizə can sağlığı versin. Əli Məmmətli, salam günah xanım, ay başdan əvvəl 3-4 gün qaraltı gəlir. Bu, normaldır mı? Bu, daha çox endometrioz əlamətləri ola bilər, yəni normal olmaya da bilər. Həmişə beləsizsə, başqa problemləriniz yoxdursa, normal saymaq olar, amma endometriozun da əlamətlərindən, yəni, ola bilər, onu qədər dəqiqləşdirin ginekoloqunuzla. Zaur Həmidli Pərvanədə yazan, döşümdə kistalarım var, boğazımda düyünlərim var, bir oğlum var, uşağa qala bilmirəm. Ola bilər ki, sizdəki boğazınızdakı düyün, yəni siz əgər zobu nəzərdə tutursunuzsa, qalxanvari vəzinin hiper və yaxud da ki, hipofunksiyası ondan ola bilər. Bəli, zobu olan və qalxanvari vəzinin hormonlara dəyişilən xanımlarda, yəni hamilə qalmaq çətindir, problemlidir. Mütləq bu məsələni dəqiqləşdirin xanım, boğazında düyün var deyib evdə oturmayın.
Sevda Talıbaba yazır. Salam gözəl həkim, sizi çox sevirik. Nə yaxşı ki, sizin kimi savadlı həkimlərimiz var. Çox sağ olun Sevda xanım, təşəkkür edirəm etibarınıza görə. Yusif Kazımov, salam həkim. Qaynamış soğan suyu hansısa hormonları qaldırır və ya azalda bilər? Bəli, soğan suyu barəsində bizim popülər bir videomuz var və reytinglərdə ən yuxarılardadır. Deməli, soğan suyu, soğan özü təbii estrogen, təbii progesterondur. Yəni o bir təbii hormondur. Yəni progesteron hormonudur. Yəni progesteronu qaldırır, hormonunu qaldıra bilir. Bəli, ola bilər. Ağasəf Abdullazadə, salam Günay xanım. Mənim 46 yaşım var. 5 aydır aybaşı olmuram. İstilik gəlmə olur. Bunun müalicəsi varmı? Deməli 46 yaş, 5 aydır aybaşı olmamaq artıq menopoza girməyiniz anlamına gəlir. Müalicəsi mən buna, yəni bu prosesə təbii menopoza qarşı çıxmağın tərəfdarı deyiləm. Bəzi həkimlər məndən razılaşmaya bilər, amma şahidəm ki, bu dövrlərdə qəbul olunan hormonal dərmanlar yalnızca o dərmanın içilən müddətində effekt verir, sonra heç bir xeyri olmur. Yenə də xanım öz klimaksına yavaş-yavaş davam edir. Müalicəsi kətan toxumu yiyin. Gündə 2 xörək qaşığı qatığa qatın və yaxud da ki, başqa qidaya təbii yolla o istiliyi falan aradan qaldırın. Bir də kalsium tərkibli qidalar yiyin. Yəni, müalicə deməyək də, yəni bu məsələni yüngülləşdirə bilərik biz. Müalicəsi amma deyirəm də, bu siz əgər hormonal nə seçməyi məsləhət düşünürsünüzsə, bunu mən məsləhət görmürəm. Naxçıvandan yazılıb, salam həkim, ələkə salam. Fatimə Rəsulzadə, salam Günay xanım. Məndə mastopatiya çıxdı, döş kiləsindən ağ maya gəlir. Həkim sadəcə deyir, heç nə yoxdur, vitamin yazdı, bir də ağrı kəsici. Dedi, narahat olma. Yəqin ki, həkiminiz sizi müayinə edib və görüb ki, ciddi heç nə yoxdur və ona görə deyib ki, narahat olma. Amma kiləsindən ağ maya gəlirsə, bu prolaktinin çoxluğu ilə əlaqəli ola bilər. Məncə, menstruasiya ciklinin 3-cü, 4-cü və yaxud da 5-ci günü səhər tezdən yuxudan durandan 2 saat sonra ac qarına tam sakit vəziyyətdə prolaktinizi yoxlatsanız pis olmaz. Mən düşünürəm ki, bunu yoxlamaq lazımdır. Elnara Rüstəmova yazır, salam xanım, tamoksifen geksal dərmanını mən tapa bilmirəm, onu hansı dərmanla əvəz edə bilərəm. Tamoksifen, yəni hansı ölkənin istisnalı olmağından asılı olmayaraq qəbul edə bilərsiniz, geksal olsun, adi tamoksifen olsun. Əgər tamoksifen yoxdursa, onun yerinə fariston qəbul edə bilərsiniz. Sadəcə orada biraz qiymətdə, yəni pulunda fərqlənir də, tamoksifen ondan daha maddi cəhətdən uyğundur. Yaxud da ki, Rusiyadan, Türkiyədən aldırın, gətirin və qəbul edin. Axır ki, qəbul edin, yəni bir yolunu tapın. 4-5 ay ardıcıl, hətta bir ay tamoksifensiz qalmayın. Yəni. Fatimə Ələkbərova yazır, salam doktor. Süt vəzilərinin böyük olması irsi bir şeydirmi? Yoxsa məndə süt vəzisi çox balacadır, qızımın süt vəzisi böyük olması üçün nə edə bilərəm? Öncədən 12-13 yaşından. Baxın, bəli, süt vəzilərinin ölçüsünün iri və yaxud da ki, xırda olması irsi ola bilər. Amma mən məsələn çox görürəm ki, xanımlar doğuşdan sonra döşü sürətlə böyüyür və başlayır putoz əmələ gəlməyə sallanır, yəni hormonal mənşəldə ola bilər. Sizin süt vəziniz çox kiçikdirsə, əgər qızınız da sizə çox bənzirsə, onda süt vəzisi kiçik ola bilər. Amma 12-13 yaşından heç nə eləməyə məsləhət görmürəm, uşağa əlavə heç nə verməyin. Sadəcə idman eləsin, üzgüçülüyə getsin, yəni belə o da süt vəzini böyütməz. Baxın, çox pasiyentlər mənə deyir ki, həkim, mən elə eləyin ki, mənim döşüm təbii yolla böyüsün. O ancaq təbii yolla necə böyüyə bilər? Özünüz kökələ bilərsiniz və hətta qarmonal nəsə dəyişkənlik baş verə bilər. Amma süt vəzidə əzələ yoxdur axı ki, siz idmanla süt vəzinizi böyüdəsiniz. Sadəcə əzələrinin, idmanın sizin döş qəfəsinin, yəni sinənin daha yəni əzələli, daha dik olmasına kömək edə bilər. Yəni asan qanı yaxşılaşdırar, amma süt vəzini böyütməz. Çünki yenə deyirəm, süt vəzi əzələsiz bir orqandır. Ona görə idmanla süt vəzini böyütmək olmur. Başqa da heç də tövsiyə edirəm. Gözlüyün, bəlkə də heç uşaq oxşamayacaq. Yəni əsas odur ki, sağlam olasınız. Fatimə Rəsulzadə, fibroz sahələr izlənir yazıb, Useyn müayinəsinin cavabı.
Ola bilər fibroz sahələr ciddi bir şey deyil, yəni ola bilər müalicədən keçəcək. Aytəm Məmmədova yazır, çox sağ olun doktor, siz də sağ olun. Şəfəq İskəndərova xanım yazır, salam doktor, mənim hər iki süt vəzimdə 31-8-24-10 ölçüdə kistallar var. Biopsiya olunmalıdırmı, yoxsa müalicədən keçilə bilərmi? Şəfəq xanım, 31 və 24 mm ölçülü kistalların müalicədən keçilə biləcəyinə çox da ehtimal vermirəm. Bunun üçün nə edə bilərsiniz? Bayaq dedim ki, aspirasiya, həmin bu süt və kistanın içərisi boşaldılır, həm o biopsiya olunmuş olur, həm də kista kiçilir və ondan sonra müalicə alırsınız, onu da keçir. Mənim çox pasientlərim var ki, hətta 5 cm-lik kistalarla mənə vaxtı ilə müraciət edib, amma son vaxtlar dəfələrlə ondan sonra gedirlər, gəlirlər, heç bir şey yoxdur, nə də böyümə var, elə də olduğu kimi də qalıbdır. Salam həkim, uşaqlıqda karsinat var. Nə deməkdir müalicəsi ilə? Uşaqlıqda karsinat biraz yəni qeyri-dəqiq diaqnozdur. Ciddi bir şey deyil amma. Salam, yenə Gülşən xanım sual verir. Həkim, uşaqlıqda iltihab varsa süt vəzlərinə ağrı verə bilərmi? Mütləq verə bilər. Lalə Şirinova, çox sağ olun, gözəl doktor. Allah razı olsun. Siz də sağ olun, Lalə xanım. Nailə Nəcəfli, salam doktor. Fibroadenoma, onun müalicəsi varmı? Təbii ki, var. Müalicəsi əsasən cərrahidir. Amma cərrahi olmayan, ölçüləri xırda olan fibroadenomaları nəzarətdə saxlamaq olar. Hər fibroadenom əməliyyat olunmur, pasientə görə qərar verilir. Nəzakət Məmmədova, salam Günay xanım, əleykə salam. Mən sizin pasientinizən 2019-da sol süt vəzində 2 dənə fibroadenoma götürüldü. Hal-hazırda 40 günlükdür ki, ana olmuşam, ana südü verirəm dostum. Nəzakət xanım, təbrik edirəm. Allah balanızı qorusun. Sağ salamat boya başa çatsın. Yaxşı eləmişsiniz. Ana sütü verməyiniz vacibdir. Həm süt vəzi üçün çox xeyirdir, həm övladınız üçün. Ömər Musayev, salam. Mənim süt vəzimdə yara var idi. Demişdiniz, üstünü dəyişəcəm. Sualı başa düşmədim. Sualı xanış edirəm, dəqiqləşdirin. Nəzakət xanım, döşümdə xırda düyüncüklər deyir əlmə. Nəzakət xanım, müayənə olunun. Yəni, düşünürəm ki, ciddi bir şey olmayacaq. Aha, salam Günay xanım, Arzu Dadaşova yazır. Aybaşı öncə qızdırma ola bilərmi? 37-37-3. Əgər hər dəfə belədirsə, bu normal haldır. Bilurə Səfərova, salam aleykum həkim. Sümükdə kalsium azlığı varsa, hamiləlik məsləhətdir mi, yoxsa vəziyyəti ağırlaşdırar mı? Sümükdə kalsium azlığı varsa, İlk öncə bunu bərpa edin, sonra hamilə qalın. Çünki hamiləlik zamanı döldə, yəni sizdən yəni kalsiumunuzu biraz daha alacaq və bu kalsium azlığı sizə daha da yəni çoxalacaq, dərinləşəcək. Vaxtında kalsiumunuzu yoxlatdırın, D vitamininizi müayinələşdirin, normallaşdırın bunların səviyyəsini, sonra hamilə qalın və bəlkə sizdə qalxanvari bəzi problemi var. Ona görə kalsiumda müəyyən dəyişkənliklər var. Ona görə də bunda da, yəni bu məsələləri çözməmiş, həll etməmiş hamilə qalmağa tələsməyin. Nicat Səfərli, salam gözəl həkim, necəsiz? Sizi Salyandan izləyirəm, çox gözəl məsləhətlər verirsiniz. Təşəkkürlər, mən təşəkkür eləyirəm. Ayka, axşamınız xeyir Günay xanım, COVID peyvəndi vurdurandan sonra döşüm çox ağrıyır. Mənim mastopatiyam var, bu peyvəndin bir ziyanı olmaz ki, bir də Günay xanım, mən hamilə qala bilərəmmi? Baxın, bayaq da bu məsələyə toxunduq. Ümumiyyətlə, COVID peyvəndindən sonra bəzi xəstələrdə süt vəzində ağrılar yarana bilir. Bunu müalicə ilə həll etmək olar. Hamilə təbii ki, qala bilərsiniz, bunun heç bir aidiyyəti yoxdur. İbrahim Babasoy, axşamınız xeyir Günay xanım, sizi yenidən görməyimə sevindim, çox təşəkkür edirəm. Anar Hüseynov, salam həkim, necəsiz? Məndə qaşınma olur, bunun səbəbi nə ola bilər? Əgər vaginal qaşınmanı nəzərdə tutursunuzsa, çox zaman infeksiyon proses, göbələk falan ola bilər. Fatıma Rəsulzadə, həkim yadımdan çıxdı bayaq demək. Mamoloq mənə demişdi ki, döşümün giləsən ağmayı zobda verir, düzdürmü? Döşdən ağmayı hansı hallarda gələ bilər? Yəni, hansı problem olarsa gələ bilər. Bəli, zobdan da qalxanvari vəzi problemlərindən də süt vəzidə problemlər yarana bilər. İkincili olaraq və yaxud da ki, prolaktin çoxluğundan yarana bilər. Bayaq dediyim kimi, nevroloji dərmanların təsirindən, menstruasiya problemlərindən də süt vəzidən maya gələ bilər. Səbəbi aydınlaşdırın sonra. Amma həkimin dediyində də haqq var. Elnarə Rüstəmova xanım yazır, boğazımdan kistalar var və hamiləyəm, onun problemi ola bilərmi? Kistalar pis xəstələ çevrilə bilərmi? Xeyr, Elnarə xanım, hamiləsizsə sağ-salamat başa vurun, heç bir şeyə problem eləməyin, sadəcə yoxlanın və salam. Aynurə Lələriyeva, sualımı cavablandırdınız, çox sağ olun, gözəl həkim, Allah razı olsun, sizi də Allah qorusun, Aynurə xanım. Məsud Əliyev,
Həkim əməliyyatdan sonra heç bir dərman vasitəsi yazmamışsınız. İnşallah görüşəndə yazacaqsınız. Yəqin sadəcə düyünü götürmüşsünüz. Havaq əməliyyat eləmişəm sizi. Ola bilər təzə əməliyyat eləmişəm. Patomorfoloji müayinənin cavabını gözləyirəm. Patomorfoloji müayinənin cavabını alandan sonra müalicə yazacağım. Təbii ki, yazacağım. Lazımdırsa. Konstantin the Great. Salam Günay xanım. Siz biləciklisizmi? Mən Azərbaycanlıyam. Ömər Musayev, salam, mənim süt vəzimdə gilədə yara var idi dediniz, o yaranı çevirəcəm. Süt vəzi giləsində yaranı çevirəcəm, yəni çevirəcəm nə deməkdir xanım? Sualın, yəni yaranı çevirəcəm nə deməkdir? Yəni müalicə yazmışam mı? Yazmışamsa müalicənizi eləyin. Amma çevirəcəm, bəlkə sağaldacam demişəm, bilə bilmədim. Aybəniz Hüseynova, salam əziz doktorum. Allah sizi qorusun, nə yaxşı ki, sizin kimi doktorum var. Sağ olun Aybəniz xanım, Allah sizi qorusun. Salam həkim, mənim 18 yaşım var, hamilə qala bilmirəm. 2 ay gecikmələrim olur. 18 yaşımda hamilə qalmağa çalışmaq mı? Gecikmələriniz olursa ginekoloqla məsləhətləşin, görün ginekoloqun səbəb nədir. Ondan sonra inşallah hamilə qala bilərsiniz. Salam həkim, mən fibroküstoz mastopatiya diaqnozu qoyulub, nə dərəcədə qorxuludur? Qorxulu deyil. Heç bir dərəcədə qorxulu deyil. Ayka, Günay xanım, mən uşaq dünyaya gətirə bilərəm. Mastopatiyanın uşağa bir daxili yoxdur ki, əlbəttə yoxdur xanım. Daha da mastopatiyanın uşaq dünyaya gətirməyinizin mastopatiya xeyri var ki, ziyanı yoxdur. Gedin, rahat uşağınızı dünyaya gətirin. Ağasəv Abdullazada təşəkkür edirəm, doktor. Allah razı olsun. Fidan Manafova, salam doktor, mən zobumu götürmüşəm, papilyar karsinom çıxmışdı. Bir süt vəzdə və ya ginekoloji problem yarada bilərmə? Sizin qəbulunuzda idim. Boş yerə qorxan var, ha, o. Allah sizdən razı olsun. Əgər demişəmsə ki, boş yerə qorxursunuz, deməli, heç bir problem yoxdur. Rəsul Səfərov, gözəl həkimim Nuranədə yazan, mən 3 aydır keysəriyyə əməliyyatı olmuşam, doğuşdan sonra 15 gün menstruasiya yaşadım, daha sonra aybaşı görmədim, aspirin kardiyo içdikdən sonra bu ay gördüm, hər ay içməliyəmi? Xeyr, xeyr, hər ay içməli deyilsiniz. Laxtalama probleminiz var, onda belə çıxır ki, sizin bir laxtalamanızı yoxladın. Fatimə Rəsulzadə, bir də həkim bir şey soruşum. Həkim mənə dedi, süt vəzin böyükdür, ona görə ağrılar verir. Estetik içirmə məsləhət görürsün. Bəli, əgər süt vəziniz aşırı böyüksə, o ağrı da verə bilər. Əgər doğrudan da ağrılar verirsə, içirməyə məsləhət görürəm. Hülya Əliyeva, Günay xanım, sizdən xahişim odur ki, hansı meyvədən sonra hansı meyvəni yemək olmaz? Bir də bilmək istərdim, deyirsiniz, danışırlar ki, ətli yeməkdən qatıq yemək olmaz, bu nə qədər doğrudur? Bu sual biraz dietoloqlara ünvanlanmalı olan sualdır, hörmətli Hülya Əliyeva xanım. İstəyirsiniz, bu barədə mən sizin üçün bir video çəkərəm, inşallah ki. Fidan Manafova, 2 dənə millimetrik kista var, siz müalicəyə də ehtiyac bilmədiniz, o kistalar problem yarada bilərmi? Zobdakı papilar, hə xanım, 2 dənə millimetrik kista sizə nə problem yaradacaq ki? Yenə də deyirəm ki, boş yerə qorxursunuz. Həvva, doktor, süt vəzi kiçitmə neçəyə edirsiniz? Bu, biraz yəni, qeyri-konfidensial bir sualdır. Allah hər kəsə şəfa versin, inşallah, amin. Salam həkim, xahiş edirəm, cavablandırasınız. 2 aydır evliyəm, hamilə qala bilmirəm. Bu normaldır mı? Hanım, 2-cə aydır cəmsi evlisiz. Yəni, bunu panika yaratmayın, biraz səbirli olun. Yəni, bir ilə qədər hələ, yəni, heç bir hamilə qalmamaq, yəni, heç bir xəstəliyin alaməti olmaya bilər. Tələsməyin, inşallah qalarsınız. Əgər bir ildən keçəcəksə, ondan sonra narahat olmağa dəyər, hələlik tələsməyin. Zaur Həmidli, həkim məndə uşaqdan sonra 2 il südüm döşümdə qalıb, boğazımda düyün döşümdə maya gəlir. Prolaktin yaranıb, 9 ildir müalicənin xeyri yoxdur, aybaşı pozulmuş, uşağa da qalmıram. Doğru müalicə alın, xanım. Prolaktini salmırsınız, en bir dənə hamilə qala bilmirsiniz. Salam xanım, sadəcə bir telefonla çalışaraq qazanc əldə edir, işiniz olmaq istərdinizmi? Təbii ki, istəməzdim. Salam həkim, bir məsləhət almaq istərdim. Birinci uşaq uşaqlıq boynuna tikiş qoyularaq olub, ikinci uşaqda da həmin vəzə təkrarlana bilər. Bəli, təkrarlana bilər xanım. Yəni, uşağın düşməməsi üçün uşaqlıq boynuna tikiş qoyula bilər. Bu daha çox, yəni, çox döllü hamiləliklərdə də olur. Sizdə də varsa, bundan qorxmayın, lazımsa tikiş qoysunlar. Fatma Ələkbərva, salam doktor, aybaşdan 2-3 gün öncə süt vəzlərinin ağrıması nəyin əlamətidir? Ola bilər, bu normal halda predmenstrual sindrom əlamətidir.
Cəsur Məmmədli salam, əleykə salam. Sinəmdə güclü göynəmələr olun. Bu nəyin əlamətidir? Dishormonal vəziyyətin əlamətləridir. Ciddi bir şey deyil. Salam həkim, necəsiz? Çox sağ olun, yaşayam. Salam həkim, mən aybaşı olanda 2 gün oluram, axıntı olur. Bu bir xəstəlik başlanğıcı ola bilərmi? Ümumiyyətlə, 3 gündən az aybaşı olması, yəni korreksiya olunmalıdır, əgər yaşınız gəncdirsə. Ginekoloqunuzla məsləhətləşin. Axşamınız xeyir xanım, mənim sinəm çox pis ağrıyır, elə bir yara var. Arada kürəyim, daim qollarım ağrıyır, tək nəfəs olaram oturduğum yerdə, bu süt vəzilə əlaqəli, heç bir dərman içmirəm. Bəli, bu süt vəzilə də əlaqəli ola bilər, amma siz panik atakda ola bilərsiniz. Kürək nahiyənizdə də osteoxondroz ola bilər. Yəni, süt vəzilə əlaqəsi ola da bilər, olmaya da bilər, dəqiqləşdirin. Aha, Anar Hüseynov, çox sağ olun həkim, Allah sən razı olsun sizdən də. Efkan Kənan Kərimzadə, salam gözəl həkimim, necəsiz, çox sağ olun, yaşayam. Bacımın uşağının 4 yaşı var, amma vaginasından çox pis qoxu gəlir, axçıq da gəlirdi. Bir də deyir ki, ağrıyır, o nədən olar? Pediatra müraciət edin, xanım, 4 yaşında uşaqda belə şey olmamalıdır. Bəlkə biraz orada təmizlik məsələlərinə də doğru diqqət olunmur. İslam həyatdır. Doktor, Allah sizi qorusun, siz kimi həm savadlı, sadə insaflı həkimlərin sayını artırsın. Sağ olun, var olasınız. Salam həkim, axşamınız xeyir. Mənim tiroid vəzim yoxdur. Spiral qoydurmuşam, ondan sonra 10 kilo kökəlmişəm. Hər gün eotrox içirəm, spiral hormonlara təsir edirmi? Spiral hormonlara təsir etmir. Bəlkə siz hormonal spiral qoydurmuşsunuz sadəcə. Mirena məsələn, aybaşını çox azaldır və elə olur ki, xəstələr, xanımlar aylardan aybaşı görmürlər Mirena qoydurandan sonra. Dəqiqləşdirin bu məsələni, ginekoqunuzla kim spiral qoyubsa onunla. Rəfə Quliyeva, salam həkim, mən süt vəzi xərçəngindən əməliyyat olunmuşam. Həkim tamaksin yazmışdı, 2 il atdım, sonra dayandım. Qətti sürətdə Vəfə xanım, nahaq dayandırmışsınız. Heç olmasa 5 il içməlisiniz, öz başınıza heç vaxt dərmanlarınızı kəsməyin. Salam, mən yenicə məcburi kürtaj olunmuşam, bir həftədir, heç nə yox idi, indi qanaxma var, normaldır mı? Bir də bir günü antibiotik içmişəm, mədə bağırsağım pozulub, neyin əməliyəm? Antibiotik içməyiniz doğrudur. İndi qanaxma olması, kürtajdan sonra bir 10 gün qanaxma ola bilər. Mədə bağırsağınızın pozulmasının ona aidiyyəti varmı? Əmin deyiləm, ola bilər antibiotik içmişsiniz ki, mədə bağırsağınız pozulub. Amma kürtajdan sonra qanaxma yox idi. İndi varsa, siz bir həkiminizlə məsləhətləşin, bəlkə orada nəsə qalıq qalıbdır, onu dəqiqləşdirin. Amma adətən abortdan sonra bir 10 gün aybaşı ola bilər. Çox sağ olun, gözəl həkim. Allah ürəyinizə görə versin. Siz də sağ olun. Salam, gözəl həkim, supersən. Təşəkkür edirəm. Salam, həkim, mən cinsial qorxuda qoxu var, bölgədə nə edim? Vaginal ifrazatın bakterioloji müayənəsini verin və ona uğur müalicə aparın. Nicat Səfərli, süt vəzimi sıxanda ağmaya gəlir, müalicə alıram, bilmək istəyirəm, bu sağalacaq. Zobum da var. Zobunuzu sağalsanız, korreksiya eləsəniz, təbii ki də sağalacaq. Aydəmir Carullah, salam həkim, mən getdim həkimə yoxlamağa, dedi ki, sizdə süt yığıntıları var, amma süt verirəm. İndi dedi ki, sülü kəsəndən sonra kəsiləcək. Bəli, süt verirsiniz də xanım, süt yığıntıları ondan ibarətdir. Doğru əmizdirin ki, süt toplanıb orada, yəni sonradan mastit yaratmasın. Amma bu normal haldır. İşinizdə olun, uşağınızı əmizdirin. Zeynəb Musalı, polikistozum var, hormonal dərmanlar yazdı həkim. 2 ilə yaxındır müalicə olundum, dərman saxlanır. Yenə çıxıl pozuldu, bəli. Mən də daha atmıram, ona görə hamilə qalmaqda problem olacaqmı? Bəli, problem olacaq. Aygünay xanım, qurban sizə deyirəm ki, mən sizin yanınızı gəndə o 7 yaşım vardı, süt vəzi giləsi yara vardı, aybaşı olana yaxın qan gəlir. Hə, deməli, süt vəzi giləsindən, 17 süt vəzi giləsində yara var idisa, aybaşı olana yaxın qan gəlirdisə, bu yaranı korreksiya eləmək lazımdır. Yəni, onda deməli, səbəbini araşdırmaq lazımdır. İndi neçə yaşınız var və eyni problem davam edirmi? Salam xanım, salam doktor. 6 ildir 1 cm üzərində kalsinatlı zobum var. Heç vaxt biopsiya olunmamışam. Ola bilər ki, bu illər ərzə xərçəng şübhəsi enmiş olsun. İmkanla bağlı bu müayənəni verə bilmirəm. 6 ildir 1 cm-dən böyümürsə, deməli, xərçəng şübhəsi yoxdur. Lazımsız yerə biopsiya da olunmayın. Sadəcə vaxtı-vaxtına yoxlanın. Rasim İbrahimli, salam həkim, mənim təzyiqim yenmir. Təzyiq dərmanı içirəm, təzyiqim normal olur. Sonra vurur qoluma, keyir qolum.
Dəbərdə bilmirəm, boğulma verir. Ən çox gecələr təzyiqiniz çox olduğuna görə qolunuz keyir, xanım. Ürəyinizdə problemlərlə əlaqəlidir. Kardioloqluğunuza məsləhətləşin. Aygül Məhərrəmova, salam Günay xanım. Mənim ödümdə sol ön divarda 5 mm adenoma polip var. Bir il öncə üstəm keçdim, yox idi. Bir ilə polip əmələ gələ bilərmi? Bəli, əmələ gələ bilər. Sahibə Şibliyeva, cəmaat nəhayədə ağrılarla həkimlər məsləhət edir. İş haqqında yazdılar. Burada onsuz da yorulmuşuq. Evdən durub çalışan işte bir... Bəli də, yəni artıq yəni, yazılara nə ehtiyac var ki? Yenə də hamıya hörmətlə yanaşırıq. Hülya Əliyeva, Günay xanım, sizdən soruşmaq istərdim ki, deyəsiniz, 14 yaşında 2 aydan bir aybaşı olmaq nəyə dəlalət, heç nəyə dəlalət etmir, bunun qorxulu bir tərəfi varmı? 14 yaşında 2 aydan bir aybaşıya uşaq nə vaxtdan başlayıbdır, neçə yaşından başlayıb, bəlkə təzə başlayıbdır, yavaş-yavaş düzələcək. Güllü, serozometra qeyd olunur, uzi göstərir, bu nə deməkdir? Serozometra, belə bir termin yoxdur. Salam mama. Bizdə xərçəngdən sol sinədə əməliyyat oldu. Mama, hə, salam mama, bizdə xərçəngdən sol sinədən əməliyyat oldu. Daha sonra ximiya şua aldı. Bir il keçib əməliyyatdan yerə ağrıyıb. Bir problem olmuyor. Yox, problem olmaz. 3 aydan bir kontrol yoxlanışlara keçin. Yaz payız alanında cərrahi çapıqda ağrıların olması təbiidir. Rasim İbrahimli, Günay xanım, necə maraqlı danışırsa yemək yadımdan çıxdı, yandı. Daha üzüllü sayın. Mən bir gün aybaşı görürəm. Nədən ola bilər? Yenə də deyirəm, 3 gündən az aybaşı olmağa ginekoloqla dəqiqləşdirin, səbəbini tapın. Hormonal problemlərdən ola bilər, infeksiyalardan da ola bilər. Salam, gözəl qəlbli həkimim. Yaxşı ki, sizin kimi həkimlərimiz var. Sinəmdə ağrılar, sancmalar olur. Qol altına vurul ağrılar. Nə məsləhət görürsünüz? Ultrasəs müayinəsi və adekvat müalicə məsləhət görürəm. Cəsur Məmmədli, Allah şəfa versin. Rasim İbrahimli, ürəyim göynüyür, kürəyimə vurur. Yəni bayaq ki, əgər ürəklə bağlı verən xanımdırsa sualının ürəyinizi müalicə etdirin xanım. Aha. Malek Məmmədzadə, çox sağ olun. Həkim cavablandırdığınız üçün süd vəzdə xarların genişlənməsi var. Hamiləlikdə bir ziyan var mı? Xeyr, heç bir ziyan yoxdur. Gözəl həkimin birinci əməliyyat yaxud süd vəzi xərçəngindən qorxanlara deyim, sizi yaxından görüb danışdıqdan sonra heç bir qorxu hissi qalmayacaq. İnşallah birinci və ikinci gün işləyəcəksizmi? Birinci və ikinci günü rəsmi dövlət də bayramdır. Təəssüf ki, işləməyəcəyik. Önəmli 8 martla bağlı tədbirlərə dəvət olunmuşuq. Onlarda iştirak eləməyi düşünürük inşallah. İnşallah sabah işləyirik və həftənin 3-cü günü. Zərif Çiçək, salam aleykum doktor, aleykum asalam. Klimaksa görə kəfən toxumu nə qədər vaxt istifadə olunmalıdır? İstifadə edin, yəni bu bir təbii bir vasitədir, xeyrə dəyəcəksə, ziyan olmayacaq. Nə qədər istəyirsiniz istifadə edin. Gözəl doktorum, həmin o 3-4 mm kisalar zob əməliyyatına görə böyüyə bilərmi və ya çevirə bilərmi? Zob karsinoma çevrildi deyə elə. Xanım, yenə də deyirəm ki, 3-4 mm süd vəzidəki kista süd vəzi xərçənginə çevrilməz. Salam həkim, qəbizlik və bel ağrıları hamiləliyin neçənci həftəsindən başlayır? Birinci həftəsindən də başlaya bilər, sonraki həftələrində get-gedə çoxalar. Doktor, 37 yaşım var, 3 uşağım var, Allah saxlasın. Cinsi həvəs demək olar ki, yox dərəcəsində bu da ailə problemləri yaradır. Nə edim? Ginekoloqunuzla məsləhətləşin, əsəb sisteminizi sakit saxlayın. Biraz işi azaldın, gün ərzində streslərin miqdarını azaldın. Psixoloqun konsultasiyasında ola bilərsiniz. Salam həkim, mənim 35 yaşım var, 2 ayda aybaşı olmuram, müalicə elətdirmişəm, xeyri yoxdur, sinəmdə çox ağrıyır, mioma var. 35 yaşında aybaşı olmamaq miomaya görə, miomada adətən aybaşı qanaxma şəklində olur, mioma aybaşını kəsməz. Mütləq vaginal ultrasəs müayinəsi və hormonal müayinələrinizi yoxlatdırın. Ömər Musayev, bəli, davam edir. 19 yaşım var, çox xahiş edirəm, düzələcək mi? Deyəsiz, dəri zöhrəviyə də getdim, müalicə yazdı, yara balacalandı, amma aybaşı olan kimi yenə, hə, dəri zöhrəviyə gedib xanım, yara müalicə yazılıbsa və o yarana sağalırsa, deməli, sizə dəri problemidir. Burada onkoloji heç bir şey yoxdur. Qol da düz olanda nə edə bilər? Həkim, anam 30 ildə aybaşı olmur, həkim ona Mirena qoyub, bir ildə özündə bədənin bütün yerində pi vəzər var. Hə də, yəni görürsünüz, o Mirenadan sonra aybaşı kəsilə bilir. Pi vəzləri, yəni aybaşı çıxılının pozulmasının səbəbindən ola bilər. Salam həkim, aybaşım 7 gün olur, normaldır mı? Təşəkkür edirəm, bəli, tam normaldır. Salam həkim, qaşıntıya qarşı nə etmək olar ev şəraitində? Yəni...
çay tikanı, çoban yastığı, çoban yastığı bitkisini axşamlar dəmləyib vaginal, yəni yuya bilərsiniz özünüzü. Bu arada video çəkərəm istəsəz sizə. Salam Günay xanım, mən evliyəm. Axırıncı aybaşı məndə 13 yaşından olur. Artıq bir aydan çoxdur aybaşı gecikməsidir. Test etdim, hamiləlik göstərmir. Ginekoloq etdim, iynə yazdı. Aqolutin, amma hələ də olmamışım. Soğan suyunu içməyi bəlkə yoxlayasınız. Bu arada, dəyərli izləyicilərimiz, 5 dəqiqə vaxtımız qalıb. Çünki, belə deyək də, zarətkəmiz qutarır. Mənim yox kompüterim. Şahin Mustafa'ya salam. Tüyləm səbəbin deyə bilərsiniz, sinədə tüklənmə. Hə, sinədə tüklənmə olursa, hər hansı bir, ola bilər, testosteron hormonunun miqdarı qanda çoxalsın. Onu dəqiqləşdirmək lazımdır. Salam Günay xanım, ximiya alan xəstəyə ev çaxırı olarmı? Və hansı meyvələr olmaz? Ximiya alan xəstələrə nar və greyfrut olmaz. Ximiya alan zaman olmaz, sonra olar. Amma ev çaxırını deyə bilmərəm. Məndən olsa istifadə eləməyə tövsiyə etməzdim. Nicat Səfərli bacımın bir sol gözündə bərəlmə olur. Bu nə ilə əlaqəlidir? Əgər bir gözündə bərəlmə olursa, bu oftalmoloji problemdir. Göz həkimlə müraciət edin. Salam həkim, xərçəng xəstəsi kətan toxumu yağı içə bilərmi? İçməməlidir. Rasim İbrahimli, ürəyim kardiomiyasını, yəqin EKG-ni çıxartmışam deməkdir. Həkim deyir, ürəkdə kapilar damarlar zədələnib. Həkim gözəl insansız, o da deyir, təzik edir. Bəli, xanım, yəni, görsünüzmü, ürəkdə kapilar damarlarda problem varsa, təzik problemlə əlaqəlidir. Bunun müalicəsini kardiologunuz tərəfindən alın. Hülya Əliyeva, Günay xanım, sizdən soruşmaq istədim. 53 yaşında aybaşı kəsilsə, ondan sonra nə hissi? 53 yaşında aybaşı kəsəndən sonra heç bir şey eləmək lazım deyil. Gözlüyün, təbii menopoza girin. Başqa heç nə? Nə ilə qarşılaşa bilərsiniz? İstilik gəlməklərlə, tərləməklə, sümük ağrılarının və s. Salam həkim, mən sol sinəmdə ağrı hiss edirdim. Mastopatiya, ərküdə içirəm, ağrılarım tamamilə çəkildi. Yaxşı edirsiniz. Amma həkimin məsləhətindən için. Günay xanım, progesteron və estrogen hormonunun aybaşda neçə gün sonra analizini vermək olar? Estrogeni menstruasiyanın 3-cü, 4-cü və yaxud da 5-ci günü, progesteronu menstruasiyanın 21-ci günü verəcəksiniz. Müsahilə müəllimə təşəkkür edirəm. Bir də qoxu, qarşıntı problemləri haqqında danışa bilərsinizmi? Əlbəttə danışa bilərəm. Salam həkim, fibradenoma çıxdı. Mənim qalın iynə biopsiyasında əməliyyat edib götürməyə ehtiyac varmı? Əgər fibra ölçüləri böyükdürsə, əməliyyat edib götürdürün, canınız qurtarsın. Zəhmət olmasa mənə də video atardınız qarşıntı, yaxşı olar. Soğan suyu aybaşı olmağa kömək edirmi? Bəli, kömək edir. Deməli, tüylənməyə aid video çəkərsizmi? Çəkərəm. Aha, axırıncı suallardır. Polikistoz evləndikdən sonra düzələ bilən bir şeydirmi? Hər dəfə analizdən keçdikdən sonra eyni müalicə yazdılar. Cifaston, yəni atmasın çıxı pozulur. Bəli, polikistoz evlənmədən sonra düzələn şey deyil, xanım. Yəni, əgər həkim məsləhət görürsə, davam edin. Vaxtı-vaxtında süt vəzlərinizi yoxlatdırın. Salam həkim, mən 5 ildə hamilə qala bilmirəm. Süni mayalama etsək neçə faiz qarantı ola bilər, xanım? Bunu ginekoqunuzdan məsləhətləşin, onun qarantiyasını mən verə bilmərəm, axı sizə. Salam həkim, qanda laxtalama çox olarsa hamilə qalmaq mümkündürmü? Mümkün olmana mümkündür, amma laxtalanmanı gərək hamiləlik müddətində korreksiya eləsiniz ki, uşaq salma baş verməsin. Salam həkim, anam süt vəzi xərçəngidir, 5 ximiya alıb, sizcə əməliyyat etməyə ehtiyac var mı? Əlbəttə ki, ehtiyac var. Salam həkim, Allah sizə can sağlığınızın, təşəkkür edirəm. Aybaşı gecikməsi nə ilə əlaqəli ola bilər səbəbləri? Bu barədə videolarımızı izləyə bilərsiniz. Salam, uşaqlığın fibromioması, endometrianın hiperplaziyası ilə əməliyyat olunmuşam. Əməliyyatım radikal olunub, amma hələ də qarın nahiyyəmdə aybaşı olunmuş kimi ağrılarım var. Normaldır mı? Bəli, xanım, ola bilər. Ola bilər olsun, çünki gənc xanımlarda menopoz, yəni süni sürətdə klimaksa salınsanız da, amma həmin vaxtlar gələndə, yəni menstruasiya kimi narahatçılıqlarınız ola bilər. Və axırıncı, Rasim İbrahimli, Allah sizdən razı olsun, Günay həkimim. Çox sağ olun, təşəkkür edirəm, hörmətli izləyicilərimiz. Bu saata kimi məni izlədiyinizə görə və suallarınıza görə də dərin təşəkkürümü bildirirəm. Ümid edirəm ki, axtardığınız suallara cavab tapa bildiniz. Növbəti bizim canlı yayınımız 18 mart tarixinə düşəcək. Allah qoysa, o vaxtı da, yəni gözləyin və başqa suallarınız varsa yenidən ünvanlaya bilərsiniz. Təşəkkür edirəm.